Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. 15 May tarixində saat 16:00 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Göytəbə Sərhəd Dəstəsinin xidməti ərazisində Yardımlı rayonunun Gendərə kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti sayəsində 3 nəfər naməlum şəxsin dövlət sərhədini pozması aşkar olunub. Dövlət Sərhəd Xidməti Mətbuat Mərkəzindən reporta verilən məlumata görə sərhəd pozucuları sərhəd naryadının dayan əmrinə tabi olmamış sərhəd naryadına qarşı odlu silahdan atəş açmış əllərini yükü ataraq hadisə yerindən qaçmağa cəhd ediblər. Sərhəd pozucularının açdıqları ateş nəticəsində baş leytinant Eyvazov Samir Elmaroğlu və kiçik gizir Alimov Fərid Elçin oğlu yaralanıblar. Hərbi qulluqçular dərhal tibb müəssisəsinə təxliyə olunub, lakin həyatlarını xilas etmək mümkün olmayıb. Hadisə yerində təxminən 10 narkotik vasitəyə bənzər maddələr aşkarlanıb.